Bismillahirrahmanirrahim ve bihi nestaîn. Bizim de hal-hazırda Şabran rayonundayız ve burada benim dostum var, Sultanov Əlhəm. Biz bir yerde 44 il bundan qabaq hərbi xidmətdə Xabarovsk şəhərində hərbi xidmətdə olmuşuq. 44 il keçib artıq üstündən, amma o vaxt əskərlikdə olanda mən bəlkə yadımda qalıb deyirdim ki, səni yaxşı adın var, kim qoyub bu adı sənə? Əlhəm. Çünkü bizde Bismillahirrahmanirrahim, Elhamdülillah, Rabbil Alemin, Surede, Kur'an'da Allah'a hem de. Ben o vaxt soruşmuştum sana. Hoşuma da gelmişti, yaxşı attı bu. Biz bir yerde hərbi xidmətdə olmuşuq. 44 ildən sonra Elham kardeşimiz çok vəfalı insandı. Həqiqi deyim, ben ona qift elədim. Yani o mənalı ki, o vəfalı, etibarlı insandı, o mənə tapıb. 44 ildən sonra mən axtar tapıb, mən onu yani ki doğrudan da dəstəkləyirəm, özümə borc bildim. Gəldi bizə, tapıb məni, gəldi bizə, saydı məni. Yani mən gördüm ki, həqiqətən də vəfalı adamdı, etibarlı adamdı. Nadir şəxslər olur belə, çox adamlar biganə olur bəzi adamlar. Ona görə də bugün biz gəldi, Şabran belə mən xoşuma gəldi. Üç yeri burada ziyaret eləmişik. Deməli, Xağani Şirvanının payez evini, Xağani Şirvanının Diyarşınaslıq Muzeyi vardı burada. Biz bilmirdim ki, sən demə vaxtı ikən Xağani Şirvanı burada həbsdə olub, zindanda olub, onun xatirəsi burada əbədi. Köhnə Şabran şəhərdir. Ha, köhnə Şabran şəhərdir. Yeri də var. Bəli, getdik. Bu yaxında olanları muzeydə baxdı, eksponatlara. Kitabxanada oldum. Bugün də Əlhəmin qonağı burada. Hoş gəlmiş. Allah köhnə. Həmşə sözü gələr. Allah canını sağ olsun. Sağ ol, həcə, sağ ol. Hacı, sen elə o vaxtı əskərlik dövründən sizin danışığınız, səmimiyyətiniz elə mənim xoşuma gəldi. Həqiqətən gördüm ki, yaxşı yoldaşdır. Sizin haqqında yaxşı təəssüratlarım oldu. O vaxtı Sovet dövründə elə yaxşı söhbətlər edirdik. Biz də əskərdik, biz də maraqla qulaq asırdıq. Ona görə o vaxtdan elə ürəyimə yatdınız. Elə fikrimdə idi. Bir 10-12 il, 12 il, 15 il bundan qabaq Allah'ın da olsun. Televizyonda çıxışını gördüm, o dayağı tanıdım. Danışığından, hərəkətlərindən. Ondan sonra başladım axtarmağa. 12 ildən yuxarıdır ki, mən sizi axtarıram. Ondan xəbər bir, bundan xəbər bir. Axır ki, tapdım sizi, ürəyimdən oldu. Çox şad oldum ki, mənim əskəri yoldaşım 44 ildən sonra biz görüşmüşük. Çox şadım. Hələ tapmışsan məni. Xoş gəlmişsin. Valla ürəyim istəmişəm, həmişə istəmişəm. Axır ki, ağzıma çatdım. Məsələ burasındadır ki, 12 il axtarmışsan, tapmışsan mənə, özün də özün gəlmişsən tapmışsan. Hələ axtarışın həqiqi olub. Yəni ki, dildə olmayıb, ürəkdən olub ki, axtarmışsan, tapmışsan, bilmirsən, gəlmişsən, məni ziyarət eləmişsən. Bu əməldəsən, saflığı, paklığı bildirmişsən. Çox sağ ol. Sizin kimi insanı hökmən biz ziyarət eləməliyik, həqiqətən də. Yaxşı insansız. O vaxtdan elə ürəyimə yatdınız həqiqətən də. Yaxşı elə yaxşıdır da. Bəli. Çalış həyatda yaxşı ol. Bəli, düzdür ha. İnşallah bizdə şadlıq olsun, toy olsun. Amin ya Allah. Bayram olsun, əziz günlər olsun. Görüşərik yenə də. İnşallah gəlib görüşərik. Çox sağ olun, var olun, minnətdarım. Allah razı olsun. Yenə də xoş gəlmişsiniz.